üzünə öz qıçıldadı. Orda düşsəm, qara qutan onun şikanə şərik çıxdığımı anlayıb dərmə saman tępə. Yaxşısı budur, gölün o biri tərəfində düşüb özümü suyun altına salım. Eee, qulağıma qurbağa səsi dəyir. Bilirəm, indi orada çömçə kuyruqlular doludur. Cüllüt də kuyruğunu bullaya-bullaya üzən qurbağa balalarını canlı şəkildə təsvir etdikcə mədəsindən axan şirəni kəsə bilmədi. Axı o da 3 günüdür ki, dənliyi ac, uçub əbədi həyat dalınca ağzı sumudu da qurdu. Qutanın heç kəsə təklif etmədən sevdiyi məskənə uçması təkcə cüllütu yox, qaşqaldaq sürdək, cərəh, alabatdaş kimi qarın tələbatı göl heyvanları ilə məhdudlaşan quşları yolundan saxladı. Heç kəs bir-biri ilə məsləhətləşmədən qanadlarını yavaş şurub üzü aşağı üzüb, kimisi gölün sahilində lövbər saldı, kimisi də birbaşa özünü suya atdı, hamısı da ayrı-ayrı yerlərə qonub suda ayaqlarını islatdan kimi qanadlarını açıb suyu şap buldatdılar. Əbədi həyat eşkini, enqaq quşunu görmək haləsini edə, suda çapoqdular. İradəsi tab gətirən, dözüb duran, nə göl, çay, derya, nə də yaşıl çəmən görəndə məhəl qoymayıb, enqaq quşunu içki ilə qanadları qarşıladı, qarşılaşdığı güclü hava axınını yarıb özündən dalda qoyaraq o dəsini yerə atırdı. Beləcə az, nə az, nə çox, 3 gündə keçdi. Yorğunluğu qazın böyük vücuduna, balaca ürəyini yorğunluğu qazın böyük vücudunda balaca ürəyini tapıb ora şübhə toxumunu səpərkən onun əbədi həyat sevgisinə olan inamını laxlatdı şüphe gaz başını dedi, dağıtdı və nəhayət inanına qalib gəldi. Bilirəm. Yox, bilmirəm. Ora çatacam ya yox. Kül kimi qanadlarımın lələyini yel yolub aparır dedi. Ağ ququşu dəniz üzərindən keçəndə daha səsini içinə salmayıb səfər dostlarının lap işidəcəyi səslə dilləndi. Heç rəvadə O mehvi ümvanlığa bir baş vurmayasan, bunu deyən kimi daha qabağa yox. Qanadları bədəninə çırpa-çırpa suya doğrucundur. Bir azdan suya enib doyunca üzür, dincinə alır. Amma yorğunluğu canından çıxan kimi, əbədi həyat təşkilini əvvəlki kimi canını sarıb onu rahat nəfəs almağa qoymur. Elə bu səbəbdə qanad çalıb havaya qalxır, yolu tutdur. Lakin səfər yoldaşlarını tapa bilmədiyi üçün məyus olub kətərlənir. Balaca quş yaralanmış dəstənin ortasında uçurdu. Bir gündə keçəndən sonra o gördü ki, onun yanındakı haçaquyruq qaranquş xısın-xısın ağlayır. Nə zaman idi yanaşı uşduqlarından, gecəni gündüzə, gündüzü keçəyə nəfəsləri ilə eyni vaxtda qatdılarından artıq dostlaşmışdılar da. Elə ona görə də səfər dostunun kövrəlməsi ürəyini sızlatdı. Rüzməyib soruşdu. Sən niyə ağlayırsan, qaranquş? Kök sökürəm dedi. Niyə də ağlamayım. İstəyib sözə başlayan qaranquş əlavə etdi. Bilirsən, adamlara baharın elçiliyini həmişə mən edirəm. Mən gedirəm. Dalımca Mən gedirəm. Baharın gəldiyinə onlara xəbər verirəm, müjdə alıram. Mənim davancımca isə o yerlərə durma gəlir, qaz gəlir. Onun sözündə heçnə anlamayan balaca quşçuğa yenə sual itdi. Hə, bilirəm. Nə olsun ki? Mən bu yolda ölsəm, mənim davancım olmayacaq. Onda məndən sonra heç kimsə isti yerlərə uçub təbiətə yazın insan ömrünə baharın gəldiyini xəbər verməyəcək balaca quş marabla sakitcə onu dinləyirdi. Qaranquş sözünü qurtaranda dedi: "İləhsə sən nə etmək istəyirsən? Yerə enib yuva qurmaq, sonra ona yumurtalarımı qoyub sarı dimdik balalarımı böyütmək istəyirəm ki, nəslim kəsilməsin." Sözünü qurtaran quş dostu ilə qucaqlaşıb ona yaxşı yol diləyib ayrıldı. Onsuz da dəstəyə qoşulmayır təbiətin səmada tək, tənha uçmağa adət etmiş, genindən, kökündən tənhalığından güc alan yırtıcı qızılı quş, Xəzər dənizinin qırağındakı uca şah dağının üzərimdən keçəndə, ordakı zirvəyə qonub ətrafı seyr etməyin nə qədər gözəl olduğunu özündən, bil ixtiyar, dəstədəkilə dəs dəstədəkilərin eşidə biləcəyi səslə bəxtdən dilə gətirdi. İnsafən Təklif də etdi. Gəlin hamımız bura gənaq. Görün zirvədən ətraf necə balaca görünür, hər şey sənin ayağının altında qalır. Burdan bütün canlılar çınqıllar kimi görünür. Quşlar onu eşitsə də amma məhəl qoymadılar. Ganz onunla bir təbiətli olan qartalın qulağı səsi dinşədi uçallıq həvəsini başından ata bilməyib zirvəyə qondu. Özünü bu gözəllikdən necə məhrum edə bilərdi? Axı bura onun üçüncə ad değildi. Axı o öz istəyinə qarşı çıxmağa necə cürət etsin? Dəstədə olan, güləyənlər, təniz nazəninləri, ağ qara qaxayılar və doftaq xəzərin üstündən keçəndə fikirləşdilər ki, düşüb cəld ovitsələr onu ne yapsalar çə. Onsuz da enqa quşu oturub mağarada hara qaçır? Bizsə, osa. Bir gün tez, bir gün gec gedib taparıq. Heç nə olmaz, təki canımız sağ qalsın. Ağracımdan özsək və ya xəstə düşsək? Onda nəyimizə lazımdır bu əbədi həyat? Bu fikirlər onların qanadlarını havada saxladı az keçmədi ki istiqamətlərini dəyişib dərriyə üz tutdular. İlahi, həyat necə gözəldir. Su həyatdır deyib suda gah oracımur, gah bura, gah suyun altına baş vurur, gah da üstünə çıxır bir-birinin üz gözünə simdiklərinə yığdırdılar sudan fəvvarə kimi püskürüb həyatın ləzzətini tamarsız kimi ac gözlü işləcirlərinə çəkirdilər. Sərçənin, sığırçının, arı quşlarının dəstənin nə vaxt tərk etdiyini balaca quş hiss etmədi. Gecəmi getdilər yoxsa gündüz görmədi. Suyamı düşdülər yoxsa ağaca, qayaya qonddular. külək mi onların istiqamətini dəyişdi yoxsa günəş istisi cinələrini qarşadı? ilmədi. Amma bayquşun dəstəni gecə tərk etdiyini yaxşı xatırlayın. Çünki bir ara bayquş onun böyüründə uçurdu və o da onun qaranlıqda par-par yanan gözlərini aydın görürdü. Amma birdən qaranlıqda qanadını tam açıb onlara sarı uçan yarasanı görən bayquş hah beləyib onu qayanağına keçirdi və məs bundan sonra dəstədən geri qaldı. Daha sonra isə balaca quş onu bir daha dəstədə görmədi. Bir də dünən dala baxanda gördü ki, uzunbuğaz dəstə başçısı durmadan başqa heç bir səfər yoldaşı qalmayı, durmanınsa artıq ayaqlarında çeyiləşmə başlayırdı. Qanadları güc gəlib onu qapağa aparsa da, amma ayaqlarındakı sızıltdı mənzilə çatacağına, çatdıracağına söz vermirdi. Elə onun içində balaca quşdan dalaqalan durna dedi. Ənqa quşunun yaşadısa mağara, çox mağaraya çox qalmayıb. Amma ora çatmaq üçün gərək qabaqdakı qarlaşımı keçəsən. İndi sürətini biraz azat, güc topla. Gərək qarlı dağa bir nəfəs aşasan, yoxsa soyuq səni dondurar, ölərsən. Özünə təkan verib aşsan, ənqa quşuna qovuşmaq arzun gerçəkləşəcək bala çəküş onu axıra qədər dinləyib, Brazillik əlaməti olaraq 1-2 dəfə başını yırğaladı. Oğuzdu. Arxaya dönmədi, aşağı enmədi, sağa burulmadı, sola boylanmadı, yema şirin içlənib ağız sulamadı, göy çəməni görməz oldu, sarı qumu saymaz oldu, qayaya qonmadı, ağacı görəndə qaydan baş oturub dincimi alaram dedi. Gözü tağını, lük, acılıq, susuzluq əbədi həyat heşkinin yanında zirvəyə çevrildi, zərrəyə çevrildi. İtim gözündən yox oldu. Balaca quş parlı dağı keçdi, uçub-uçuq bir mağaraya rast gəldi. Onun içində bir dəfə dövrə vurdu, amma heç bir quşu görmədi. İnadından dönməyi bir dəfə də mağaranın içində hərləndi. Bu yoxdur.